Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrına yeni direktor təyin olunub. Bu barədə Mədəniyyət Nazirliyi məlumat yayıb. Bildirilib ki, teatrın direktor vəzifəsinə Yusif Eyvazov təyin olunub. Bununla bağlı Mədəniyyət Nazirinin birinci mavini nazir səlahiyyətlərini icra edən Adil Kərimli müvafiq əmr imzalayıb. Qeyd edək ki, Yusif Eyvazov opera müğənnisi, dramatik tenor, Azərbaycan Respublikasının xalq artistidir. Bakıda sərnişin avtobusları yarışa çıxıb. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Videodan aydın görünür ki, sürücülər ya mənzil başına tez çatmaq, ya da digər səbəblərdən bir-birləri ilə yarışa giriblər. Onların bu hərəkəti həm özlərinin, həm də sərnişinlər və digər hərəkət iştirakçılarının həyatını ciddi risk atır. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin rəsmisi polis mayoru Araz Əskərli bildirib ki, həmin görüntülər nəzarətə götürülüb və araşdırma nəticəsində sürücülərin kimliyi müəyyənləşdirilib. Artıq sürücülərdən biri saxlanılıb və barəsində toplanılmış materiallar Nizami rayon məhkəməsinə təqdim edilib. Nizami rayon məhkəməsinin qərarı ilə sürücü Xanı Quliyev inzibati xətalar məcəlləsinin 511-ci maddəsi ilə təqsirli bilinib və 1 il müddətinə sürücülük hüququndan məhrum edilməklə 500 manat məbləğində cərimə edilib.